Mövsümün sonuncu Azvision'ında xoş gördük. Tətilə çıxmazdan qabaq məni və onu sosial şəbəkə fəalı influencer Demə Qoqu narahat eləyən bir mövzunu mehriban düşmənçilik şəraitində çəkişmək istəyirik. Hərçənd bu məsələ məni və onu tamam ayrı aspektlərdən narahat eləyir. Sosial şəbəkədə qazilər mövzusunda aparılan siyasi spekulyasiyalar və onların təhlükəli tərəflərindən danışacaq. Son vaxtlarda olduqca xoşa gəlməz bir tendensiya müşahidə edirik. Siyasi mübarizədə, əslində buna mübarizə demək də düzgün deyil, siyasi möhtəkirlikdə qazi faktorundan istifadə edilməsi. Bu, eyni zamanda həm olduqca həssas, həm ağrılı, həm kövrək bir mövzudur. Onun kimlərinsə əlində siyasi argumentə çevrilməsi yol verilməz və bağışlanmazdır. Amma təəssüf ki, hökuməti tənqid etməyə çalışanlar məhz bu yasaq fənddən istifadə edirlər. Bir tərəfdə özünü partiya sədri sayanlardan tutmuş, o biri tərəfdə xaricdə söyüşlə siyasi mübarizə aparanlara qədər qazi mövzusu kimi müqəddəs məsələ hamısının əlində karta ağzında saqqıza çevrilib. İndi saqqızın birini də mən sənə göstərəcəm. Bura bax, hey, qazilərə canımız da qurbandı. Hər şey onlar üçün olmalıdır. Özünüz qazilərin problemlərindən danışa bilmirsiniz. İstəyirsiniz ki, danışanları susturasınız. Görməyəcəksiniz. Biz sona qədər qazilərimizin arxasında durmuşuq. Bu məsələdə ucuz şəbəkə demagogiyasının doğrudan yeri yoxdur. Məsələnin ciddiliyini və həssaslığını dərk etməliyik. Əvvəla, onu deyim ki, qazi mövzusu siyasi məsələ olmadığı üçün ona yanaşmada heç bir iqtidar müxalifət bölgüsü də ola bilməz. Qazilərin üzləşdiyi problemi ən çox işıqlandıran da məhz dövlətçilik mövqeyində duran mediyadır. Müxalif media və ya bloggerlər yox. Real TV-də hətta bununla bağlı xüsusi layihə də var və qazilərin problemlərinin işıqlandırılması baxımından kifayət qədər də effektivdir. Digər ki, hər yerindən duran özünün virtual siyasi kimliyinin olduğunu təxəyyülü ilə yaşayan, sosial şəbəkədə klaviatura dimdiləyən, 3-5 like görüb özünü ictimai xadim hesab eləyən siyasi degeneratlar çibin kimi qazi mövzusuna daraşıb qopmaq bilmirlər. Çünki orada bal var, yəni kütləvi reaksiya toplamaq mümkündür. Blogger isə ancaq bu lazımdır. Həssas və ağrılı mövzudur. Cəmiyyət həvəslə reaksiya verəcək, deməli, paylaş getsin. Amma bu məsələnin həssas və ağrılı olmaqdan başqa da xeyli keyfiyyətləri var. Onu üstünə daraşan siyasi zəlilərdən təmizləmək lazımdır. Əlilərdən də həmçinin, əgər onlar kərimli kimilər sinifindəndirlərsə. Gedin siyasi xal qazanmaq üçün ayrı mövzu tapın. Qazilərlə hökuməti ayrı-ayrı düşərgələrdə göstərməyə çalışmaq sizin məsuliyyət limitinizi qat-qat aşan məsələdir. Yox, mən istədiyimi hələ də eşidə bilmədim. Bəs hansısa məmur qazini incidirsə, süründürürsə, onda necə olsun? Yenə də deyəcəksən ki, qazilərə yanaşmada iqtidar müxalifət fərqi yoxdur? Fərq əlbəttə var. İqtidar həqiqətən də qazilərin bütün problemlərinin çözülməsini istəyir. Müxalifətin məqsədi isə həmin problemlərin üstündə siyasi hakimiyyət olaraq xal qazanmaqdır ki, bu da ən yüngül sözlə mənəviyyatsız yanaşma adlandırıla bilər. Dövlətin qazilərə münasibətdə prinsipial mövqeyi ortadadır və hansısa məmur buna əngəl olursa demək, o həm qaziyə, həm də iqtidara, dövlətə xəyanət eləyir. Əsas prinsipial xəttdir. Xəttdən yaydanlar həmişə olacaq, amma bunu aşkarlamaq üçün də, aradan qaldırmaq üçün də hər cür imkanlar var. Dövlət də, cəmiyyət də qazilərin yanındadırlarsa, kimlərsə güya daha da yaxına dürtülmək görüntüsü yaratmaqla sadəcə suyu bulandırmaq istəyirlər. Hərdən yay çox gəriləndə məqsədin nə olduğu da ortaya çıxır. Məsələn, Milli Məclisin vitse-spikeri Adil Əliyev hər vətəndaşın qaziləri müdafiə üçün heç olmasa 10 manat iyanə etməli olduğunu deyəndən sonra sosial şəbəkədə ona qarşı anlaşılmaz və qəribə bir qısnama kampaniyası başladıldı. Bunun səbəblərini düşünəndə çox mətləbləri anlamaq mümkündür. Heç bir mətləb filan yoxdur. Düz deyirlər də, özü niyə vermir? Hardan bilirsən ki, nə verib, nə verməyib. Mütləq filan əşyanı sat, ver demək siyasi qərəz və oyunbazlıqdan başqa heç nə deyil. Oyun isə kifayət qədər məkirlidir. Axı, qazi təkcə dövlətin yox, həm də xalqındır.
Amma bəlli bir qrup məqsədyönlü şəkildə bu düşüncəni dəyişmək üçün əlləşirlər. Onlar çalışırlar ki, bir tərəfdən hakimiyyətlə qazilərin arasında gərginliyi yaratsınlar. Digər tərəfdən qazilərlə xalqın arasında bir sədd çəksinlər. Belə görüntü yaratsınlar ki, güya qazilər xalq üçün, vətən üçün deyil, hakimiyyət üçün vuruşublar və indi də qayğılarına ancaq dövlət qalmalıdır. Bu artıq vicdansızlığın əndazəni aşmasıdır, amma təəssüf ki, buna da gedirlər. Məqsəd həssas təbəqə olan qazilərimizi həm dövlətdən, həm də xalqdan küstürüb inci salmaqla aqressivləşdirməkdir. O dəstə eyni tərzdə göstərməyə çalışır ki, Qarabağda xalqa yox, iqtidara məxsusdur, yoxsa sadə insanları ora buraxardılar. Bu cür irinlənmiş təfəkkürün sosial şəbəkəyə yol tapması çox ağır haldır. Bəs bəzi qaziləri intihar həddinə çatdıranlara nə etmək lazımdır, hə? Bax, bu yerdə dayanaq. Elə dəhşətli hadisələr heç bir halda baş verməməlidir. Amma əgər bir dəstə durmadan güya dövlətin qazilərə pis münasibəti haqqında danışırsa, güya qazilərə qarşı saymazlığın olduğunu iddia edirsə, güya qazilərin hüquqlarının müdafiə olunmadığını car çəkirsə, onları izləmək kimi böyük səhv eləyən hansısa qazimiz təsir altına düşsə, depressiyaya qapılar və bu da onda ağır ruhi vəziyyət yarada bilər. Vəziyyətin ciddiliyini təsəvvür eləyin, son dərəcə həssas və kövrək zümrə var, qırağda isə siyasi dəllal sürüsü onların güya ölkədə gözdən salınmış təbəqə olduğu haqda kampaniya aparmağa çalışır. Həqiqətən ağır hallara gətirib çıxarda bilər. Ona görə deyirik ki, qazilərin haqqında kimin necə gəldi danışıb yazmasına son qoymaq lazımdır. Bu sferaya hansısa formada nəzarətə ehtiyac var. Qoymayın, söz azadlığına hücum var. Söz azadlığı yoxsa insan həyatı dilemması qarşısında bütün dünya çoxdan seçimini eləyib. Xüsusilə də əgər söhbət həssas dövrdə həssas təbəqədən gedirsə, qazilər isə əlavə olaraq həm də xalq üçün dəyərdilər. Demək, onları bu ölçü sistemində də qorumaq lazımdır. Və bir də açığı hazırda kimin nədən gəldi, necə gəldi danışması vəziyyəti artıq bezdirici və zəhlətökən bir şəkil alıb. Rollar və statuslar müəyyənləşməlidir. Partiya sədri ayrı anlayışdır, hüquq müdafiəçisi ayrı, jurnalist ayrı, blogger ayrı. Bizdə bunların hamısı qarışıb bir-birinə və sosial həftə becər alınıb. Hamı özünü blogger kimi hiss eləyir və aparır. Nəticədə, sosial şəbəkə reaksiyaları hər şeyin ölçü vahidinə çevrilir. Nəinki uzaq xaricdə. Heç qonşu ölkələrdə də biz bunu görmürük. Məsələn, Rusiyada ya Türkiyədə bir partiya sədrinin izləyicilərinə bəyənin, paylaşın kimi sözlərlə xitab etdiyinə rast gələ bilməzsiniz. Bu, blogger leksikonudur. Amma Azərbaycanda AXCP sədri Əli Kərimlidən tutmuş avtoprofilaktoriyada işləyən maşın ustalarına, AX partiyanın sədri Tural Abbaslıdan tutmuş taksi sürücülərinə qədər hamı blogerdir, hamı bəyən, paylaş, takip at deyir. Da, bu elementar qaydadır. Sən kiməsə bir neçə dəqiqəni ayırmışsansa, deməli o sənin üçün ən azından maraqlıdır. Elə isə niyə takip atmırsan ki? Nədir? Sinobizm imkan vermir? Açığın desəm, əks tərəfdəki plebey populizmi imkan vermir. Yerli yersiz hayküy hər məsələ ilə bağlı kütlə emosiyalarına xitab hamının özünü xalqın qəhrəmanı sayması, hamının güya hipotetik xalqın hüquqlarını müdafiə etməsi, bu mühit adamı yorur və bezdirir. Şəxsən mənim üçün ekranın o üzündəki adamın kim olduğu, əlində hansı mandatı tutduğu və o mandatı ona kimin verdiyi önəmlidir. Özü özünə bir status verib, çıxıb xalqın adından danışan demagoglar isə artıq zəhlə tökmək limitini doldurublar. İndi xalqın adından danışmağa ehtiyac yoxdur. Bir halda ki, sosial şəbəkə dövründə hamı öz adından danışa bilir. Bu dövrü nə qədər tez keçsək, bir o qədər yaxşı olar. Çünki bu gedişlə Azərbaycanda blogerlər Matrica filmindəki Mr. Smith kimi bir funksiyaya çevrilib, istənilən yerdə, istənilən obrazda və rolda peyda olacaqlar. Partiya sədri lazımdır, buyur. Hüquq müdafiəçisi lazımdır, buyur. İctimai fəal lazımdır, buyur. Və bunların hamısı da bir adamdır, like aludəçisi olan cənab blogger. Əslində, mən müəyyən mənada TikToka çox minnətdaram. Çünki məhz TikTok sosial şəbəkə bazarına Çinə xas olan proletar istehlakçı siyasəti ilə girdi və göstərdi ki, kütlə toplamaq nə qədər ucuz bir şeydir. İstənilən bir taksi sürücüsü, satıcı, kənddə yaşayan bekar bir qız yaxud
Tural Abbaslı fərqi yoxdur. TikTok'da çox asanlıqla, qısa müddətdə 10 minlərlə baxış toplaya bilirlər. Bu, onların heç birinin kəraməti deyil, TikTok alqoritmlərinin kəramətidir. Sadəcə, Facebook'un pulla etdiyini TikTok pulsuz eləyir və paylaşımları insanlara göstərir. Vəssalam. Amerika kapitalizmi sosial şəbəkədə Çin sosializminə məğlub olur. Facebook'da 5-6 min baxış və 1000 like'a görə ruhunu iblisə satmağa hazır olanlar, postunu reklama qoyanlar TikTok'da bu göstəricini sözün birbaşa mənasında oynaya-oynaya qazanırlar. Facebook'da 100 min baxış böyük göstərici sayılırsa TikTok üçün heç nədir. Sadəcə ona görə ki, alqoritmlər belə tərtib olunub. Vəssalam, sizin dəyər verdiyiniz ancaq budur. 3-4 quru formul. Qutardı, getdi. Dostum, deyəsən sən özün də TikTok'a keçmisən axı. Elədirsə açıqdır. Utanma, sənə orada takip ataram. Mən o özünü dartan blogerlərdən deyiləm. Yox, mən yox. Amma artıq radikal siyasətin TikTok'a köçünü müşahidə edirik. Aləm qarışır bir-birinə. Əgər kütlə reaksiyası ölçü vahidi olacaqsa, gec-tez hər şey TikToklaşmağa məhkumdur. Və sosial şəbəkə bazarı da sürətlə dəyişəcək. Hansı istiqamətdə dəyişəcəyini dəqiq deyə bilmərəm. Fəqət, Çinin özünə xas gigantizmlə daxil olduğu bütün bazarlarda qısa müddətdən sonra oyun qaydaları adətən dəyişir. Onda biz nə eləyəcəyik? Partiya sədri ilə otel otağında tullanıb düşən qızın videosu eyni reytingə malik olanda, hətta ikincisi qat-qat üstün gələndə, nəhayət başa düşəcəyim ki, kütləvilik və tiraj hər şey demək deyil. Bununla siyasətçi olmurlar. Bax, yenə də səni başa düşmürəm də. Xalq nə isə müzakirə eləyirsə, reaksiya verirsə, bunun nəyi pisdir ki? Nədən narahatsan axı? Sizi izləmirlər ona görə. Xub. Gəl son günlərin bir kütləvi müzakirə mövzusuna diqqət yetirək. Şəbəkəyə şuriş düşdü ki, Naxçıvanda toylarda yemək verilməsi qadağan olunub. Hamı başladı bunu müzakirə etməyə. Münasibət bildirən kim, şərh yazan, bəyənən, tənqid eləyən kim, faktda əsaslanaraq Naxçıvanın rəhbərliyinin siyasi portretinin cizgilərinə qədər çəkişdilər. Amma bir adamın da ağlına gəlmir ki, Gorkinin sözləri ilə desək, abıl ili malçik. Və sonra məlum olur ki, yox, belə şey yox imiş. Digəl, artıq orası önəmli deyil, var ya yoxdur. Sosial şəbəkə müzakirə eləyirsə, deməli, var. Biraz nəzəriyyəyə çıxsaq, sosial reallıq deyilən bir paralel dünya formalaşıb. Orada baş verənlər yaşadığımız fiziki reallıqla üst-üstə düşmür, hər şey ayrı cürdür. Fiziki reallıqda, məsələn, bu mikrofon sağ tərəfdədirsə, deməli, sağ tərəfdədir. Milyon nəfər insanın nə düşünməsi bu faktı dəyişmir. Amma sosial reallıqda milyon nəfər insan bu mikrofonun sol tərəfdə olduğuna inanırsa, deməli, o sol tərəfdədir. Hara taxılmasından asılı olmayaraq. Orada həmin o paralel dünyada 1 milyon insan olmayan bir şeyə inanırsa, bu artıq var deməkdir. Sosial reallıq fiziki reallıqla nə qədər yaxın olarsa, bu ictimai-siyasi baxımdan bir o qədər təhlükəsizdir. Əksinə, sosial reallıqla ictimai-siyasi reallığın arasında məsafə böyüdürsə, cəmiyyət üçün təhlükə artır, çünki tam nəzarət və idarə oluna bilinməyən bir sfera var və o, real dünyaya əks təsir də göstərə bilər. Bütün dinlərin yaranıb sonra formalaşdığı cəmiyyətin reallığın dəyişmələri əslində bu cür olub. Dinlər sosial reallığın tipik nümunəsidir. Milyonlarla insan eyni şeyə inanır, özlərinin sosial reallıqlarını formalaşdırırlar, sonra beyinlərdə olan bu reallıq onların və ətrafdakı insanların həyatına təsir etməyə başlayır. Amma bu təsir müəyyən həddə qədərdir, ondan sonrası qanunla məhdudlaşdırılır. Sosial şəbəkədə, sosial reallıq mahiyyəti baxımından hardasa müasir dövrün dini sayıla bilər və onların da təsirini, özünü yox, təsirlərini məhdudlaşdırmaq üçün qanunlara ehtiyac var. Artıq bütün dünya buna gedir. Gördük də qanunları. Əsassız vəsadət qaldıranları cərimə eləyəcəklər. Xeyir ola, onda heç kim vəsadət qaldırmasın. Bir aydınlıq gətirdim ki, hörmətli influencer mülki prosessual məcəlliyə təklif olunan dəyişikliklərin Milli Məclisdə müzakirəsini nəzərdə tutur. Bax, bu məsələdə bütün digər mövzular kimi sosial şəbəkədə radikalların ciddi təhrifinə məruz qaldı.
Əslində layihədə bir sıra həm daxili, həm də xarici təşkilatların rəyləri toplanaraq, mülki prosessual məcəllənin fəlsəfəsini ciddi şəkildə dəyişən konseptual yeniliklər var. Məsələn, tərəflər sübutların qabaqcadan bir-birinə və məhkəməyə verməlidirlər, argumentlərini daha əsaslı təqdim etməlidirlər ki, məhkəmə onların mövqeyini daha dəqiq öyrənə bilsin. Yazılı icraatın tətbiqi və çox maraqlı yenilik proses iştirakçılarına məhkəməyə gəlmədən video konferans vasitəsilə mülki işlər üzrə icraatda iştirak etmək imkanının yaradılması proseslərin sürətlənməsini təmin etmək üçündür. Elektron məhkəmənin tətbiqinin genişlənməsi də həmçinin. Yəni, layihənin ümumi ruhu budur ki, məhkəmə iddialarına baxışlar sürətlənsin və daha şəffaf olsun. İşlər uzun müddət çəkməsin, yığılıb qalmasın. Ona görə də başqa bir təklifə görə əsassız iddia və açıq-aşkar əsassız vəsatət və ya şikayət verən, yaxud işə düzgün və tezliklə baxılmasına aşkar maneəçiliyi törədən tərəf, onun nümayəndəsi və ya vəkili 500 manata dək cərimə edilə bilsin. Bu da layihənin ümumi ruhuna uyğun təklifdir, yəni sürət və çeviklik azalmasın. Digər, şəbəkə radikalları ancaq bunun üstündə dayanaraq hay-küy salmağa başladılar ki, vəkillərin vəsatət vermək hüququ məhdudlaşdırılır. Kontekstdən çıxarılanda əlbəttə elə görünə də bilər, amma layihənin ruhu, ümumi məntiqi və fəlsəfəsi tamam fərqlidir axı. Bax, sosial şəbəkədə yaradılan mənzərə ilə real həyatın mənzərəsi arasındakı fərq də çox vaxt elə bu qədər olur. Biz bu məsələlərdən danışmağa davam edəcəyik, amma hələ ki qarşıda bir aylıq tətil var. Sizə yaxşı istirahət və demagogiyadan uzaq olmağı arzulayıram. Onu görməyəcəksən. Möhkəm olun.